Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz vergi mübahisələri ilə bağlı olan bir neçə maddənin izahı ilə bağlıdır və bu mübahisələ olan mövzu bir neçə hissədən ibarət olacaq. Və ekranda gördüyünüz kimi bugün sizlərin diqqətinizə Azərbaycan Respublikası Ali Məhkəmənin plenumunun 5 nömrəli qərarını çatdıracağım. Ekranda da görürsünüz. Və birinci hissə 3.11-ci maddi ilə bağlı, yəni vergi məcəlləsinin 3.11-ci maddəsidir. Və bu maddə nəyə əks etdirir? Qeyd etmək istəyirəm ki, ekranda gördüyünüz kimi vergi məcəlləsinin 3-cü maddəsi vergilərin müəyyən edilməsi və tutulmasının əsasları ilə bağlıdır və 3.11-ci maddə isə vergilər haqqında qanunvericinin bütün ziddiyyətləri və aydın olmayan məqamlar vergi ödəyicisinin xeyrinə şərh edilməlidir qeyd olunub. Və qərara diqqət edək. Gördüyünüz kimi, qərarda nə əks olunur? Qərarda qeyd olunur ki, vergi məcəlləsinin 3.11-ci maddəsinə əsasən vergilərlə bağlı işlərə baxılarkən iş üzrə aydın olmayan, vergi orqanı tərəfindən aydınlaşdırılması mümkün olmayan məqamlar, vergilər haqqında qanunvericiliyin bütün ciddiyyətləri və aydın olmayan halları, habelə vergi qanunvericiliyinin pozulmasında vergi ödəyicisinin təqsirinin olmasında aradan qaldırılmaq şübhələr olduqda vergi ödəyicisinin xeyrinə, yəni onlar vergi ödəyicisinin xeyrinə şərh olunmalıdır. Və gördüyünüz kimi 3.11-ci maddə birbaşa olaraq vergi ödəyicisinə üçün müsbət bir xarakterli bir maddədir. Əgər hər hansı bir mübahisələ məqam olarsa, yəni ciddiyyət təşkil olarsa maddələrdə və ya mümkün məqamlarda bu halda vergi ödəyicisinin xeyrinə bu həll olunmalıdır. Digər maddələr də var. Bunlar da sizin diqqətinizə hissə çatdıracağım. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığından qalın.